Salam. Bugün BMT günündür. Bu yılki BMT günü BMT Azerbaycan münasebetlerinin 25. İldönümüne hasrı olunup. Bu vacip tarihi qeyd etmek maksadıyla biz Azerbaycanla 25 yıl ərzində sıx əməkdaşlığımızı və tərəfdaşlığımızı əks edirən xatirə kitabını hazırlamışıq. Sizi bu kitab web saytımızda baxmağı dəvət edirəm. Milyonlarla Azərbaycanlı humanitar yardım, yaxşı idarəçilik, iqtisadi inkişaf, təhsil və digər sahələrdə fəaliyyətimizdən faydalanıb. Bugün BMT Azərbaycanın 17 dayanıqlı inkişaf məqsədini nail olmaq istiqamətində sayılarını dəstəkləyir. Fürsətdən istifadə edərək Azərbaycan hökuməti və xalqını bu nailiyyət münasibəti ilə təbrik edirəm, təşəkkür edirəm.